Rusiya Müdafiə Nazirliyi Ukrayna dronlarının sərhədə yaxın bölgələrə yeni hücumu barədə məlumat yayıb. Nazirlikdən bildirilir ki, Belqrad vilayəti üzərində 14 ədəd təyyarə tipli pilotsuz uçuş aparatı vurulub. Vilayətin qubernatoru Vyacheslav Gladkovun sözlərinə görə, hava hücumlarında 16 nəfər xəsarət alıb, onlardan 13-ü xəstəxanada müalicə alır. Müdafiə Nazirliyinin məlumatına görə, Kursk vilayətində də 2 ədəd təyyarə tipli pilotsuz uçuş aparatı vurulub. Vilayətin qubernatoru vəzifəsini icra edən Aleksey Smirnov isə öz növbəsində bölgədə bir gecədə 6 dron və 5 raketin vurulduğunu bildirib. Hücum nəticəsində 9 nəfər yaralanıb, onların arasında tanınmış hərbi jurnalist Yevgeni Paddubni də var. Vəziyyəti ağır olan jurnalist müalicə üçün Moskvaya aparılıb.